Kendi güzel yurdu. Tanrı ölü tüzü eledi. Birer yoğurdu. Üreği ışıktı. Emeli nurdu. Bir de böyle oğul dünyaya gelmez. Orhan Zahidoğlu şehitler. Ben yaradım. Ve sana kurban dedi. Yokluğun ölüm değil. Yaşayırsan sen sağsan. Zirvede dalgalanan. Sen iki renkli bayraksan. Büyüdün şehit oldun. Yolunu kesin yadın. Ne vaxtı Orhan idi. İndi vətən Aksın Suranın Pürüqlə vətənində vətən müharibəsi şəhidi Gizir Orxan Çobanova xatirəsi əvvəlləşdirilir. Bu məqsədlə kənddə Abidə Bulaq kompleksi inşa olunur. Açılış tədbirində Xasman Suranın icra hakimiyyətinin başçı müavini Bəxtiyar Osmanov, rayonun digər idarə təşkilat əməkdaşları, şəhid valideynləri, qazilər, kənd sakinləri və digər kəndlərdən gələn insanlar da iştirak edib. Daha sonra şəhid valideynləri, yaxınları, qazilər, şəhidlərin xidmət yoldaşları və ictimai nümayəndələr çıxış ediblər. 1-ci və 2-ci Qarabağ müharibəsində həlak olan şəhidlərin abidəsi, Vətən müharibəsi qəhrəmanı Orxan Çobanovun xatirəsini tikilmiş bulaq kompleksi, yaşılıq bulağı və bulağın üzərində digər şəhidlərin şəkilləri mərmər lövhə üzərində əkli olunur. Orxan Çobanov 1992-ci il avqustun 2-sində Xaçman Surayınında dünyaya göz açıb. Əsgərliyini başa vurduqdan sonra Orxan müddətdən artıq hərbi hərbi xidməti başlayır. Vətən müharibəsinin ilk günü döyüşlərə qatılıb. Gizir Orxan Çobanov sentyabr 28-də Füzuli döyüşləri zamanı şəhidlik zirvəsinə qalır. O göstərdiyi şücaətlərə görə, ölümündən sonra vətən uğrunda Füzulinin işğaldan azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunur. Bulağın açılış mərasimində iştirakçıları əvvəlcə kənd qəbristanlığında şəhidin məzarını ziyarət edib ruhuna dualar oxuyurlar. Mən Çobanov Zahid Nəzərovlu, şəhid Orxan Çobanov atasıyam. Mən fəxr edirəm ki, belə oğul böyütmüşəm. Torpaqlarımız oğlunda şəhid olub. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Mən bu bulağı ümumiyyətlə tək oğluma görə yox, bütün şəhidlərimizə görə tikmişəm və gücüm çatan şəhidlər şəkillərini bu bulağa yapışdırmışam. Allah Taala onların ailələrini səbir versin. Allah Taala onlara can sağlığı versin. Allah Taala bizim Ali Baş Komandanımız İlham Əliyev də canını sağ eləsin ki, biz torpaqlarımızı geri qaytardılar. Mən Çobanova Səbər, şəhid Orxanın anasıyam. Allah bütün şəhidlərə rəhmət eləsin, məkanları cənnət, ruhları şad olsun. Mən fəxr edirəm ki, belə bir övlada sahib olmuşam. Şəhid Çobanov Orxan, qardaşı Çobanov Kamran Zahidoğlu. Mən qardaşımla fəxr edirəm ki, mənim qardaşım döyüşü, vuruşu, öz qanı bahasını torpaqlarımızı azad edib. Bugün qardaşımın ad günüdür, həm də onun üçün inşa etdiyimiz şəhid bulağının açılışıdır. Allah hamına razı olsun, kənd cəmaatından, rəhbərliyimizdən, dövlət başçımızdan. Allah bütün şəhidlər ailələrinə Allah səbir versin, qazilərimizə can sağlığı, uzun əmr arzu. Xasımı Suran İcra Hakimiyyətinin başçısı müavini Bəxtiyar Osmanov çıxış edərək, Prezident Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə səfərlə başa çalan 44 günlük vətən müharibəsində qazanılan qələbənin tarixi əhəmiyyətindən şəhid Orxan Çobanovun şərəfli həyat yolundan danışır. Bildirilib ki, şərəfli döyüş yolu keçən Orxan və onun kimi şəhidlərin xatirəsi heç bir zaman unudulmayacaq. Onu da qeyd edək ki, şəhid ailələrə göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyevaya minnətdarlıqlarını ifadə ediblər. Başar İttifaq Xaçmaz.